Şarl Mişel'dən sərhədlərin delimitasiyası ilə bağlı təklif. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Sərhədlərin delimitasiyası ilə bağlı ekspert yardımını göstərməyə hazırıq. Publikas xəbər verir ki, buna Ay Şurasının prezidenti Şarl Mişel prezident İlham Əliyevlə birgə keçirilən mətbuat konfransı zamanı deyib. Ay Şurasının prezidenti Şarl Mişel bildirib. Üçüncü məsələ siz onu qeyd etdiyiniz Azərbaycan və Ermənistanla bağlı vəziyyətdir. Sizə əslində təşəkkürümü bildirmək istəyirəm ki, hətta bu səfərdən öncə bir neçə həftə əvvəl bizim regional vəziyyətin təhlili ilə bağlı fikir mübadiləsi aparmaq üçün dəfələrlə telefon söhbətimiz oldu. Mən götürülmüş öhdəliklərə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Onlar atılan ilk addımlar oldu. Bu halda bir tərəfdən mina xəritələrinin olması və digər tərəfdən mühüm məsələ hesab edilən məhbuslar məsələsidir. Birinci mərhələdə bu öz həllini tapdı. Ümid edirik ki, yaxın vaxtlarda qeyd edilən məsələ ilə bağlı digər mərhələlər də baş tutacaq. Eyni zamanda müəyyən həll variantlarına nail olmaq üçün qalan məsələləri də böyük təfərrüatla müzakirə etmək imkanımız oldu və həmin variantlar dayanıqlı olmalıdır. Mən sizə bildirdim ki, Avropa İttifaqı müxtəlif məsələlər üzrə irəliləyişə nail olmaq üçün səyləri dəstəkləməyə hazırdır. Məsələn, sərhədlərin delimitasiyası məsələsidir və bunun üçün biz Avropanın ekspert yardımını göstərməyə lazım olarsa və arzu edilərsə Avropa monitorinqini etməyə hazırıq. Sərhədlərin delimitasiyasına gəldikdə həmçinin mübahisə doğuran zonalara yaxın yerləşmiş silahlı qüvvələr məsələsi də var. Hesab edirəm ki, bu mövzu da müzakirə edilməlidir.